Heç düşünmüsünüzmü? Necə olur ki, marketdən qayıtdığınızda sizə lazım olmayan məhsulları almış olursunuz və yaxud da futbola baxmağa getdiyinizdə azarkeşlərin coşqusuna özünüzü qapıldırsınız. Dünən ağlınızda olmayan bir işi bir reklama baxdıqdan və yaxud sosial şəbəkə istifadəsindən sonra etməyə qərar verirsiniz. Bütün bunlar 1920-ci ildən başlayaraq ticari anlamda çox geniş istifadə olunmağa başlayan kütlə psixologiyasının analizinin bariz nümunələridir. Belə ki, kütlənin psixologiyası, yəni xasiyyəti toplumlar səviyyəsində ayrı-ayrı təcrübədən keçirilib, onlara təsir metodları təkmilləşdirilir. Müxtəlif dövrlərdə trend kimi bildiyimiz məhsullar və yaxud məşhurlaşmış ifadələr hər hansı bir şirkətə və yaxud da kütlədə yaradılmağa çalışılan fikirlərə itaət edir. Kütlə sözü təsadüfi bir şəkildə toplanan və bir araya gəlmiş cəmiyyət deməkdir. Bu elə bir topluluqdur ki, bu cəmiyyətlərdə şüurlu şəxsiyyət yox olur. Bütün bu birləşmiş şəxslərin düşüncələri və hissləri bir tərəfə çevrilir. Şübhəsiz müvəqqəti, lakin çox açıq xüsusiyyətləri göstərən kollektiv şuur formalaşır. Kütlə vahid bir varlığa çevrilir. Kütləni təşkil edən şəxslərdən asılı olmayaraq, həyat tərzi, iş gücü, xarakteri və ya zəkası istər bənzər, istərsə də ayrı olsun, izdihamlı olmaqları bir növ kollektiv ruhu aşılayır. Kollektiv şuur daxilinə fərdlərin zehni qabiliyyətləri və şəxsiyyətləri silinir. Eyni cinsdən olmayan, eyni cinsdən birinin içində boğulur, yox olur və bilinçaltı xüsusiyyətləri üstün olur. Kütlələr zəkanı deyil, ortaq şeyləri bir yerə toplayır. Kütlələrdə fərdin əsas xüsusiyyətləri, şüurlu şəxsiyyət itkisi, şüuraltı ilə hərəkət edən şəxsiyyətin hakimiyyəti, təklif olunan düşüncələrin tətbiqinə dərhal başlamaq istəyi, düşüncələr və duyğular yoluxma yolu ilə eyni yola yönəldilir. Kütlələrə xas olan bir çox xarakteri, məsələn, asanlıqla təhrik olunma, qəzəb, mühakimə edə bilməmə, mühakimə və tənqid olmaması, duyğularda şişirtmə, bütün bunları yeniyetməliyə çatmamış uşaqlarda görmək mümkündür. Fizioloji baxımdan fərd təkcə reaksiyalarını mənimsəmə qabiliyyətinə sahibdir. Lakin kütlə bu qabiliyyətdən məhrumdur. Nə qədər neytral olmaları lazım olsa da, kütlələr tez-tez təlqin və diqqət vəziyyətindədirlər. İlk təklif dərhal yoluxma yolu ilə özünü bütün ağıllara yükləyir və istiqamətini dərhal müəyyənləşdirir. Sabit fikirlər təklif olunanlarda feil halına gəlməyə hazırdır. Kollektiv müşahidələr müşahidələrin ən qeyri-dəqiqidir və əksər hallarda yoluxma yolu ilə başqalarını təlqin edən bir fərd yalnız xəyallardan ibarətdir. Duyğular təklif və diffuziya yolu ilə sürətlə yayıldıqca, iştirakın nəticəsi olaraq həmin duyğunun gücü çox artır. Kütləvi duyğuların şişirdilməsi və sadəliyi onları şübhə və qərarsızlıqdan qoruyur. Sözsüz ki, kütləni şişirtmək heç bir şəkildə zəkaya deyil, duyğulara əsaslanır. Kütlələr sadə və fərdiyyət hisslərini dərk edirlər. Onlara aşılanan baxışlar və inanclar ümumiyyətlə ya qəbul edilir, ya da rədd edilir və qəti faktlar və ya qəti səhvlər kimi qəbul edilir. Ağıl və mühakimə ilə deyil, təkliflə meydana gələn inanclarda vəziyyət həmişə eynidir. Kütlələr həvəssiz mühafizəkarlıq instinktinə sahibdirlər və ənənələrə bütpərəst kimi hörmət edirlər. Şuursuz olaraq həyatlarının real şərtlərini dəyişdirəcək hər hansı bir yeniliyə nifrət edirlər. Kütlələr üçün anlaşılan fikirlər iki hissəyə bölünür. Birinci sinif o anı təşkil edən təsadüfi və keçici fikirlərdir. Məsələn, bir insana və ya inanca göstərilən maraq. İkinci sinif mühitin, irsiyyətin və fikirlərin böyük və dərin bir əmirlik verdiyi əsas fikirləri təşkil edir. Buna köhnə dini fikirlər, günümüzdəki demokratik və sosial fikirlər aiddir. Kütlələrin hökmdən mütləq təsirlənə bilməyəcəyini söyləmək olmaz. Lakin istifadə etdikləri və təsir etdikləri dəlillər məntiq baxımından o qədər aşağı görünür ki, hökm yalnız oxşarlıq baxımından verilə bilər. Bütün bu düşüncələr şəffaf bir cisim olan buzun praktik təcrübəsi ilə ağızda əriməsi kimi, buz kimi olan şəffaf şüşənin də ağızda əriməsi lazım olduğunu sübut edən Eskimo qanununa uyğundur. Kütlələrin təsəvvürləri bütün ibtidai insanlarda olduğu kimi, mühakimə və ağlın nəzarətindən uzaq olduğu üçün təsir etmək əlverişlidir. Xalqın təxəyyülünə ən çox təsir edən səhnə teatrdır. Bütün dövrlərin və ölkələrin dövlət adamları,
ən zülmkarlar da daxil olmaqla, hamısı kütlənin təsəvvürünü güclərinin dayağı kimi qəbul ediblər. Heç vaxt kütləvi xəyallara qarşı bir hökumətə rəhbərlik etməyə çalışmamışdırlar. Sözlər ürəklərində müxtəlif şuuraltı istəkləri və onları hərəkətə gətirmək ümidlərini toplayır. Sözlər xəyalları görünən və onları çağırmaq üçün basılmış elektrik açarlarından başqa bir şey deyildir. İnsanlar üçün xəyallar zəruri olduğundan, böcəklər işığa doğru getdiyi kimi, onlar bu xəyalları təqdim edən natiqlərə qarşı instinktiv bir hərəkətlə qaçırlar. Kütlələrə heç vaxt həqiqət lazım olmur. Onları xəyallara necə cəlb edəcəyini bilənlər, onlara üstünlük verir və xəyallarını ortadan qaldıranlar onların qurbanı olurlar. Bir həqiqəti kütlənin psixikasına möhkəm yerləşdirməyin və çox təhlükəli olan xülyaları məhv etməyin demək olar ki, yeganə yolu təcrübədir. Zehni filosofların öhdəsinə buraxmalıyıq və ağıldan insanların iradəsinə müdaxilə etməsini istəməməliyik. Kütlə çobanından əl çəkməyən bir sürüdür. Liderlər çox vaxt mütəfəkkirlər deyil, fəaliyyət insanlardır. Onlar yarı maariflidirlər. Xalq həmişə iradəli insanlar dinləyir. İkinci sinif liderlər, yəni qalıcı bir iradəyə sahib olanlar, daha az parlaq görünüşlərinə baxmayaraq, çox daha vacib, daha təsirli bir fəaliyyətə malikdirlər. Müəyyən düşüncə və inancları, məsələn, ictimai nəzəriyyələri kütlənin ruhuna tədricən həzm etməyə gəldikdə, liderlər tərəfindən fərqli metodlardan istifadə olunur. Əsasən 3 prosedurdan istifadə edirlər: iddia, təkrar, yayılma. Kütlələrin düşüncələri və inancları 2 fərqli təbəqə təşkil edir. Bütöv bir sivilizasiyanın bir tərəfdə qurulduğu və əsrlər boyu yaşadığı davamlı inanclar, bir zamanlar feodalizm anlayışları, dini fikirlər, dövrümüzdəki millətlər prinsipi, demokratik və ictimai fikirlər bu qədər sabit böyük inanclardır. Digər tərəfdən hər dövrün doğumunun ölümünü gördüyü ümumi konsepsiya və anlayışlardan irəli gələn müvəqqəti və dəyişkən düşüncələr var. Gücünü göstərdiyimiz sabit düşüncələr üzərində daim ölməkdə olan bir düşüncə təbəqəsi olacaqdır. Bunlardan bəzilərinin ömrü çox qısadır. Ən əsası isə bir nəslin ömrünü çətinliklə aşmaqdadır. Bu günlük kütlə psixologiyası haqqında bu qədər. Gələcək videolarımızda bu məsələnin sizlərin suallarına uyğun olaraq davam edəcəyik.